İsmail kişinin dostlarına bakın siz. Deməli bunlar burada hər səhər gözləyir ki, bu kişi gəlsin bizim çörəyimizi gətirsin. Salam mələk, sabah xeyir açmaz ki. Sağolsun lan. Sağ ol, yaxşı olasın, sağ ol. Bunlar sizdən etibarıdır, ey. Görürsən, deyir, it dost olar sənlə, bir sümü yatsan. Nadan qədir bilməz, olsan da qurban. Dahi Şah Nizam Gəncəyev yazır, düz yazıbdır. Bunlar mənim dalınca qaça-qaça orasan gedirlər. Siz də burada ağzınızı ayırın, mənə baxırsın. Niyə qaça-qaça gedir onlar? Çox istəyirlər məni. Çörək gətirirsən də hər səhər. Əlində nəsə gətirmsən mənə indiyənə ki, mən də gəlirəm.